2020 Jeep Wrangler qardaşlar. Deməli, krıloya ehtiyac var avtomobildə. Bax burada belə bir zədəsi var. Yan güzgü dəyişiləcək. Bunlar təmir olunacaq. Koja salondur, səliqəli salonu var. Dəyiştin airbag atıb. Bu da yəni Wranglerlərdə bilənlər bilir ki, qorxulu bir qlobal bir problem deyil. Rulun airbagı da atıb. Eyni şeydir. Çıxartdın, taxtın. O şişit dəyişilməli deyil. Deməli, maraqlı salonu var. Svejidir. Əsas odur ki, maşın svejidir. Açarsız daxil olması da var. VIN nömrəsi kimə maraqlıdırsa, VIN nömrəsi ilə yoxlaya bilərsiniz. Bilka da 2020-dir. Parfres dəyişiləcək. Vso. Deməli, avtomobil 79 min yürüyüşləndiyi 2 motordur. 33 min dirhəmdən auksionda satışdadır.